May ayın birinden itibaren onlar işte boş dayanmaya göre idarenin cüzbatına işte boş dayanmaya celp olunup işte boş dayanma da emek mezellesinin punktuna uygun olarak 3'te 2'si uygun olarak 3'te 2'si temin olunur. Yani öyle bir 370 emek hakkısından temin olunacak tekriben 250 manata yakın 248 manat emek hakkıya celp olunur. Bakmayarak helalik hiçbir işle de işlemirler, işe de celp olunmayıplar. Ona göre ki bugünkü gün pandemiyle bağlı bütün devlet sərhədləri bağlıdır. Quru sərhədlər bağlı olduğuna göre hiçbir qatarın da hərəkəti yoxdur. Onu o nöqtə nəzərdən de işlənilir. Daxili bizim bir neçə olan 2-3 qatarımız vardır. O da daxili qatar dəmir yoluna heç bir səhv etmir. Dəmir yolun bugün gücündə yalnız Bakı dairəni ve Bakı Gəncəni işlədir. Yəni digər 1-2 qatar bizdə deyək ki Horadiz vardı. 2 vaqon gedirdi. Bərdə vardı. 2 vaqon gedirdi. Balakən xətti bugün artıq istifadəyə yararsızdır. Təmir olunmalıdır. Ona göre dayanıp. Hal-hazırda 398-400 nəfər işçi var. Bunlar da iş istəyir ki, o 400 nəfər işçinin öz adamlarını saxlayalar. Bizi kimi bu 40 il işləyən işçiləri də qoyulur. Təzə kadrlar götürürlər. 600-700 manat pul verir. Təzərən. Əgər iş yoxdursa, büdcədə pul yoxdursa, bunu niyə eləyir? Gəlsin cavab versin. Mən olar ki, elə pastel itir, pastel vergilərini də bilim, rasxodu ver, ora ver, bura ver, tükün sözü. Yəni heç nə qalmır. Yerdə qalan da verirəm kirayə, qalıram çabalaya. Yəni nə bilim vallahi. Yəni yenə heç olmasa evi olanlar demirəm, necə də olanlar hamı verir, özünü oda közə vurur demirəm. Yəni kimsə yaxşı yaşayır. Bahatçılıq da həddindən artıq bahatçılıqdır. Ona aldığımız pulu qaldıq gözümüzü döyə-döyə. Buna nə alıq, nə yeyək? Kirayə necə verək? Vacib necə olmaq? Vallahi yani adam əsəbdən alacaq, ağlayıram. Yani ağlamalı günə qalmışıq. İndi də işimizdən olsaq, çörəyimizdən olsaq bu yaşda hara gedəcək? Heç hara götürmürlər bizi işə, cavan qızları götürürlər. Hara gedək? Vallahi ben kalmışam bir tane ağlaya ağlaya ki ben ne yiyeceğim ay Allah. Ben hasta uşağım hiç bakam buram, mancasını yemirəm, özüm dolanam buram.